Firmadaki gedişattan narazı olan Veli, yazdırdığı cərmələrə görə idarəçiyə haqq qazandırdı. 5 dəfə yaxşı çıxıb, bir də çıxıb, sizin mənə lazım deyil, da bura. Mələyin gördüyü işin nəticəsi Mayanı qanı etmədi və nəticədə iki iştirakçı arasında mübahisə yaşandı. Problem deyil, mən də eləyəm. Posta gəlib baxıram ki, niyə təmiz deyil, 2 gündür niyə belə qalıb, yaxşı təmizləmirəm, bezdir düz ucu. Fuad idarəçiyə rüşvət təklif etdi. Yox, mən rüşvət xorlardan deyiləm də. Rəşadın yerinə yetirməli olduğu tapşırıq onu çıxılmaz vəziyyətə saldı. Nə təhv ki, mən gəyim cəmatın bağına, bostanına girim, uğurluq eləyim. Fermaçılar Novruz hazırlıqlarına start verdilər. Bütün bunlar, axşam saat 9-da, Region TV-də.